Azərbaycanda vətəndaş vəfat edərsə, onun sığorta hesabına yığılan pensiya kapitalı vəfat edənin vərəsələrinə verilirmi? Ümumiyyətlə, bu haqda nə kimi məlumatlarımız var? Vəfat edən şəxsin pensiyasını vərəsələrə ala bilər. Bu barədə məlumatınız var idi? Yox, bax sizdən eşitdim. Məlumatım var idi, yox idi. İstəməmişim heç vaxt. Nəyin pensiyasını mütləq alacağım. Xeyr, belə məlumatım yoxdur, amma belə şey varsa mən dövlət orqanlarına müraciət etməyə çalışacağım. Dövlət Sosial Müdafiə Fondundan isə bildirildi ki, sığorta olunan vəfat etdiyi yaxud həlak olduğu halda ödəmiş olduğu məcburi dövlət sosial sığorta haqlarının müqabilində onun öhdəsində olan ailə üzvlərinə, 18 yaşına dək əyani təhsil alan 23 yaşına dək övladlarına, 18 yaşına çatana dək əlilliyi müəyyən olmuş 18 yaşdan yuxarı əlilliyi olan övladlarına, pensiya yaşına çatmış yaxud orqanizmin funksiyalarının 61-80% və ya 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş ata və anasına, ərinə və ya arvadına, 8 yaşına çatmamış uşaqlarına, qardaşlarına, bacılarına, nəvələrinə baxan və ya işləməyən şəxslərə valideynlərindən biri, əri, arvadı, babası, nənəsi, qardaşı, bacısı, ailə başçısını itirməyə görə əmək pensiyası təyin edilərək ödənilir. Ekspertlər isə məsələyə bu cür yanaşır. Ata, ana, ər-arvad pensiya vərəsəlik hüququna çatmış şəxslər hesab olunur. O halda ki, onların özlərinin pensiya yaşına çatmış olsun. Yəni, tutaq ki, ər və ya arvad rəhmətə gedirsə, ölürsə, onun tutaq ki, əri və ya arvadı hələ pensiya yaşına çatmayıbsa, bu, belə deyək ki, onların belə bir hüquqları yaranmır. Pensiya yaşına çatmayaraq və yaxud da vəfat etmiş ailə başçısının pensiyası, ailə üzvlərinin pensiya hüququ çatan ailə üzvlərinin arasında bərabər şəkildə bölünməlidir. Yeni bir dəyişiklik də ondan ibarətdir ki, vəfat etmiş şəxsin pensiya kapitalı həm də indeksləşdiriləcək. Bu nə deməkdir? Tutaq ki, vəfat etmiş şəxsi 10 il pensiyaya çatmasına qədər, belə deyək də, o ailə üzvlərinin pensiyaya çatmasına qədər müəyyən qədər yaş məhdudiyyəti var və onlar həmin dövrdə pensiyaların indeksləşdirilməsi, pensiya kapitalının indeksləşməsindən faydalanacaqlar. Qanunvericilikdə vətəndaşların bu kimi haqlarının olması onu deməyə əsas verir ki, dövlət həssas təbəqədən olan insanları da düşünür və qayğısına qalır.